kreativə hər adam yaxınlaşmır. Mən istəmirəm siz məni Lady Gaga'ya oxşadasınız ki. Elza, çünki mən Lady Gaga ola bilmərəm. Düzdür, çox heçlər olsun ki, indi bəzi dərzilər özlərinə modelyer deyirlər, bəzi bərbərlər özlərinə stilist deyirlər. Siz bərbərsiz, yoxsa stilistsiz? Mən saç ustasıyam. Siz saç ustasınız. Kreativlik qatmaq, bəzən başqa stilə keçmək. Kreativi Loro dildə deyən görüm, kreativlik yaradıcılıqdır. Gördük sizi xanımlar saatindəyik. Sizli bizli bugün də çox gözəl, keyifli, əyləncəli bir gün yaşayacaq. Nəyisə öyrənəcəyik, nəsə də öyrədəcəyik. Ən azından əlimizdən gələn edəcəyik bunun üçün. Bugünkü mövzumuz avantqarddır, mənim əzərim. Bəli, avantqard haqda danışacaq. Avantqard harada istifadə olunur, necə istifadə olunur, nəyə görə istifadə olunur. Yəni, çözməyə çalışacaq. Ən azından bizim yanaşmamız olacaq buna. İnanıram ki, bu sizin üçün çox maraqlıdır. Odur ki, ekranlara biraz da yaxın əyləşin. Və bugünkü qonaqlarımızı istəyirəm sizə təqdim edin. Qonaqlarımız, stilist Clarice Sakhara. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Rəssam modelyer Lalə Quliyeva. Xoş gəlmişsiniz, Lalə xanım. Çox sağ olun. Çox sağ olun. Dəvətimizi qəbul etmək gəldiniz. Respublikamızın əməkdar artisti Elza Seycahan. Və əl işi kimi bugün bizim qonağımız stilist Anardır. Siz də xoş gəlmişsiniz, Anar bəy. Anar bəy bugün bizə söz verib ki, bugün hər kəsi təəccübləndirəcək bizim ekranımızdan. Həm saç, həm makiyaj avantqard üslubda olacaq. İrəliyən dəqiqələrdə Anarın əl işini yaxından görəcək, amma istəyirəm, modelimiz də Nurlana xanımdır. Xoş gəlmişsiniz, Nurlana. Və istəyirəm, ümumi suala sizə müraciət edim. Avantqard sizin həyatınıza necə təsir edir? Nədir? Sizə görə avantqard nədir? Buyur, Sakhara. Bunu Elza xanım yanında oturub demək çox yersiz olar. Çünki xanım elə gördüyünüz kimi, yəni kamerolla... Başdan ayaq avantqardır da Elza xanım, həqiqətən. Təbii ki, hal-hazırda bizim yaşadığımız ölkə olaraq və yaxud da əhəli sayına görə çox az təsir edir. Ona görə ki, avantqard gündəlik həyatda istifadə olunmayan bir stil olduğu üçün çox çətindir. O daha çox şov biznes əhli üçün, daha çox biraz şov, necə deyərlər, kültürəsi üçün daha çox istifadə olunan bir termindir. Bizə təsir o qədər olmur, amma biz işin mətbəxindəyik. Təbii ki, biz daha çox şovlarda istifadə edirik və yaxud da hər hansısa bir seçilişlərlə bağlı, defilələrlə bağlı istifadə edirik. Təbii ki, Elza xanım kimi, hansı şov biznesdən olan xanımlar, bəylər, bizə yaxınlaşıq qruplar olsun, bizə yaxınlaşıq hər hansı bir avantqard stil yaratmaqla bağlı və ya stilini dəyişməklə bağlı, o bu ayrı da olur. Amma gündəli həyatda çox təəssüf də deməzdim, amma az görürük, çox az görürük. Əslində, Elza xanımın da fikirlərini alacaq, sonra mən yenə də daha bir mütəxəssisə müraciət eləmək istəyirəm. Lalə xanım, avantqard sizin üçün nədir? Sizə görə nədir? Avantqard Elnarə xanım demək olar, yəni vurguladığı kimi qonağı çox sağ olsun. Elza xanım səhnəyə yaxşı daşıyır. Demək olar ki, daha çox səhnədə, nə bilim, efirdə, fotosesiyalarda... Sizin deməyinizdən belə çıxır ki, qoy durun bayağa. Sizin deməyinizdən belə çıxır ki, avantqard Elza xanımdır. Yox, demək olar ki, avantqard çox adam əslində istifadə edir. Xarici ölkələrdən, yəni tam gördüyümüz şəkilləri deyə bilirik ki, Azərbaycanda daha çox Elza xanım... Avantqard deyəndə Elza başa düşülür Azərbaycanı. Bilmələ. Xarici ölkədə necə Lady Gaga, bizdə də Elza xanım. Allah Allah. Anar, sizə görə də elədir. Avantqard deyəndə yadınıza Elza düşür. Düzünü desəm, hə? Sadəcə olaraq bizdə biraz avantqard stildən gündəlik həyatda istifadə etmək biraz çətindir həqiqətən. Çünki ən azından bizim milli mentalitə görə biraz da qınaq mənbəyinə çevrilir insan kənardan. Amma avantqard deyəndə ilk ağla gələn insan məndə Elza xanım. Maraqlıdır. Avantqardı geyinib harasa çıxmaq mümkün deyil. Hər kəsin diqqəti səndə olur. Yəni, fərqlilik yaratmaq. Mən bir modelyer kimi öz geyimlərdə avantqardlığa çox yaxınlaşıram. İndi bu podiumda da bunu görəcəksiniz, amma çoxunu gətirə bilmədim təəssüf ki. Avantqardlığa çox yaxınlaşmağı sevirəm əslində. Çünki ziyafət geyimlərinə çox adam yaxınlaşır, çox adam onları
bunları hər kəsə hazırlaya bilir, bəziyib göndərə bilir. Amma kreativə hər adam yaxınlaşmır. Bunu, yəni, müğənnilərdə gördüyümüz kimi Elza xanım çox yaxınlaşır. Modelyerlarda, yəni modelyer kimi çox yəni, çalışmışam avangardlıq. Yəni, mənim səhifəmə baxanda ancaq, yəni, çox mənə deyir ki, ancaq avangard işləyirsiniz, başqa geyim olmur. Deyirəm, onlar zakazda. Yəni, belə ancaq mən avangardı fotosesiyalarda mən sadə geyimləri hazırlayıb çıxartmaq istəmirəm, podiumonu kimi. Yəni, qeyradiliyi axtarıram daim. Yaxşı edirsiniz, əcəb edirsiniz. Elə sizin sözünüzə qüvvət. Yəni, avangard deyəndə mən, şəxsən mən, üslubların sintezini başa düşürəm. Yəni, müəyyən, belə deyək də, incə sənətdə də avangard var, rəssamlıqda var, geyimdə var, bəzənmədə var, yemək içməkdə var avangard. Üslubların sintezidir. Yəni, bir neçə üslubun bir yerdə sintez ola bilər, yox, Anar? İki qolun, iki cərəyanın bir-birinə calaq olunması ola bilər. Necə ki, indi Elza xanım ayaqqablarını calaq eləyib. Demək, fikir verin, iki eyni üslubda ayaqqabıdır. Daha doğrusu, iki eyni ayaqqabıdır. Biri bej rəngdədir, biri qara rəngdədir. Hər ikisinin altı da qırmızı rəngdədir. Yəni, bilirsiniz ki, mən bunları, necə deyər, bir yerdə almamışam. Üçü də onun hal-hazırda geyindiyi paltarında var. Qara rəngdə var orada, bej rəngi də var, qırmızı rəngdə var. Və ümumiyyətlə, mən bu üç rəngin tandemini çox bəyənirəm. Yəni, klasik tandem var, qara, ağ, qırmızı var, onu hamımız bilirik. Amma bu üç rəngin tandemini də mən sevirəm. Yəni, zövqə görə də bu. Mən çox səni bəyəndim bugün, Elza. Sənin bu tacını bəyəndim, bant vari belə. Mən də uğurlar arzu edirəm sizin verilişinizə. Əslində, bilirsiniz necə, belə deyək də, tutalım, uşaq dünyaya gələndə, biz onu öncədən ana bətində olanda, indi şükür Allaha bu müasirlik var, yəni yenə uzi ilə deyirlər, əvvəllər heç belə bir şey yox idi. Bilmirdi ki, bu uşaq dünyaya qız gələcək, oğlan gələcək və dünyaya gələndən sonra onu adlandırırdılar. Adı nə olacaq? Ona görə heç bir zaman qarşıma məqsəd qoymamışam ki, mən avangard giyəcəyəm, mən misal üçün, indi biz avangard artıq terminlərlə avangarddır, kreativdir, fashiondir, ekstravagantdır. Bunlar termin kimi olmayan da bizim əslində elə öz stilimiz bu olur, geyimimiz. Yəni, bizim qardaşımız... Artıq üçün həyat tərzinizə çevirmək. Bəli, sizin adınız nə oldu? Anar. Anar bəy dedi ki, adətən qınağa çəkilir. Qınağa çəkiləsi o qədər bizim mentalitetdə qızlar, oğlanlar işləri görürlər ki. Misal üçün, Lady Gaga-nın adını çəkdi bu xanım. Mən istəmirəm, siz məni Lady Gaga-ya oxuşadasınız ki. Elza, çünki mən Lady Gaga ola bilmərəm. Avangard Qara Qarayevin əsərlərində bizim bəstəkarıq deyən Qara Qarayevdir. Bizim rəssamlarımız Səhtar Bəhruzadən baxırsınız, bir sadə bir təbiət mövzusunda, amma orada böyük avangardizm var. Dedekafoniya var, polifoniya var, musiqdə harmoniya var. Yəni, əsas odur ki, birinci harmoniya təşkil etməlidir. Necə Nari xanım dedi, rənglər. Yoxsa bəzi insanlar, necə deyərlər, istəyirlər ki, avangard kimi özlərini təqdim etsinlər. Qarışdırırlar aləmi bir-birinə ki, adını da qoyurlar. Həm mən bunu avangard etdim, Elza Seyidcahan da edirlər. Elza Seyidcahan heç bir zaman çərçivələr qırmıyor. Yazıq Elza, Elza'nın adı çıxıb elə. Yox, bu ayaqqabları, mən xanım, özür istəyirəm, bu ayaqqabları mən bugün giyməmişəm. Mən bu ayaqqabları 15 il bundan öncə giymişəm. Bu fasonda. Aktyorlarımız Rafael Coşkun da bunu parodiya ediblər. 15 il bundan qabaq belə giyinmişsən. Belə də Tayland. Tayland giyinmişsən. Amma bu Michael Jackson'da da giyir. Olub, çoxlarında olub. Və bu dəqiqə Michelle Obama, bizim Amerikan prezidenti, onun xanımı giyinir. Məşhur futbolçularımız. Keta'da daha çox bunu sezmişəm. İlk dəfə mən bunları təcrübə etmişəm evladlarımın üstündə. Enları görsəm, oğluma, qızıma giyindirmişəm daha çox. O zamanlar neyinirdim? Bir basın roşkanı dörd rəngin almışım. Çox üzr istəyirəm sizdən, Elza xan. Qorxuram, vaxtımız çatmaz. Anar bəy, siz bugün istəyirsiniz əl işinizi bizə nümayiş elətdirmək üçün işə başlayın. Deyirəm, birdən çatmarıq. Mən deyilə baxardım. Anar xoşuma gəlsə, belə Ümumiyyətlə, Anar buradadır, laf yaxşı, mən Anar da eşitsin. Mən gedirəm salonlara, bəzən ustalar, məni Elza gəlib də bura. Gedib görürüm, ay Allah, vedrəni, qazanı yığırlar oraya. Elə bilirlər ki, dayı, elə mənim başıma üzr istəyirəm. Vedrə qoyacaqlar, bura da süpürkəni taxacaqlar, bu Elza olacaq. Deyirəm, ay valla, mənim başımda öz saçlarımdır. Allah sənə kəmək olsun, ay Elza. Yaradıcılıq üçün imkan tanıştır. Bilirsiniz, bəzən insanlar yaradıcılığı bilmir. Çərçəvə yoxdur,
Elə deyil axı, mən elə etmirəm. Mən saç düzümlərim sənət əsəridir. Amma bunlar elə bilirlər ki, nə gəldi qoyulur. Ümumiyyətlə, avantqard qarma qarışıqlıq demək deyil. Bəli. Avantqard sintez deməkdir. Gözəl sintez. Bəli. Yəni orada... Necə ki, bizdə caz musiqisini muğamla Latin Amerika qarışdırırlar. Üstünə biraz onu klassikada, biraz avantqardizm olur bu əsər. Yoxsa ki, 7 notu sən belə-belə ifa eləsən, musiqi səslənə. Kreativlik. Olmaz axı. 7 notu sən ifa edirsən, biraz doğru qarmoniya, biraz doğru faktura qatırsan, olur bu avantqard. Yox, 7 dənə notdur, mən başlayayım dilləri ifa etməyə, başlayayım yumruqla vurum, deyim mən avantqard. Var, var, yumruqla vuranlar da var, narahat olma. Ezra xanım bayaq vurguladı, Elnara xanım ki, Lady Gaga çılpaq geyinir, məni onunla fərqləndirməyin. Yox, onunla fərqləndirmək belə deyək, Azərbaycan xanımına xas olan şəkildə davranır Ezra xanım. Yəni, çərçivəni o şəkildə onu kimi aşmır. Yəni, çünki... Əlbəttə, yəni, o öz yaşadığı ölkənin mentalitetinə uyğun özünü aparır. O öz ölkəsini təmsil edir, bizim Ezra xanım bizim ölkəni təmsil edir. Mənim başım çıxmır ki, Lady Gaga mən başa düşmürəm ki, misal üçün, yetərincə onun tanınır. Ümumiyyətlə, o elə tanındı da. Gəldi, ətdən geyindi, çılpaq çıxdı belə. Biraz ətdən sonra baş, bəzi müqadilərimiz var. Ətdən geyindi, tükdən geyindi. Hər şeydən bizim, əvvəl günahdır. Nə oyun yəni, çıxartdı. Bizim bəzi müqadilərimiz var. Gələndə böyük biabırçılıqla gəlirlər, sonra xanımlığa keçirlər. Deyirlər, qoy bəli məndən danışsınlar. Ebi yox. Sonra deyirlər ki, mən xanımam. Axırı yaxşı olsun. Yox, axı üzlərə elə görsən, daxillərində xanımlıq yoxdur axı onların. Daxil, ancaq üzdə, deyirlər, mən artıq xanımam, güya bunun yadından çıxdı. Amma gələndə böyük biabırçılıqlarla, hansı ki onların biabırçılıqları bütün gənclərin çox bir qismini uçuruma apardı. Pozlu tərbiyələrini. Yəqin ki, var belə bir şey. Amma avantqard nöqteyi nəzərdən danışsaq, yəni həqiqətən də hər şeyi abartılı şəkildə göstərmək, hər şeyin radikallığına qaçmaq. Yəni, adam məqsədinə çatmaqdan ötürü. Geyimin radikallığı nə ola bilər? Geyimin radikallığı ancaq çıplaq göstərmək ola bilər. Yəni, geyimlə Ezra xanım bayaq vurguladığı kimi əsər yaratmaq. Yəni, hər kəsin, tək məsələ üçün müğənnilərin olmur əsəri, bəstəkarların olmur. Eləcə də stilistlərin də əsər olur, yaradırlar qəşəng. Əlbəttə, deyil mi, anar yaradacaq. Bəli, modelyerlərin də olur. Hər kəsin özünə uyğun, öz sənətinə uyğun bəli. Əsər olur. Bəli, yəni, bu əl işidir. Tamamən... Buna kreativlik qatmaq, bəzən başqa stilə keçmək. Kreativin yəni, loru dildə deyən görüm kreativlik nədir? Yaradıcılıq deməkdir. Yaradıcılıq, yəni, yenilikdir. Bilirsiniz, bizim cəmaatımız bizə baxırlar, biz həmişə bəzi adamlar var, tendem deyirlər, kreativlik deyirlər. Fərqlilikdir də. Onları biraz loru dildə deyək ki, cəmaatımız başa düşsün. Fərqlilik, kreativlik demək özünə məxsusluqdur. Əlbəttə, fərqlilikdir. Əslində, to create ingiliscədən tərcümədə yaratmaq deməkdir. Kreativlik, yaradıcılıq belə də bilə bilər ki, Elnarə xanım. Yəni, kreativi geyinib burdan toya getmək olmaz, hamı sənə baxar. Niyə olmaz? Olar. Yox, baxır necə? Baxır necə? Məsəl üçün, mən Elzanın qızının toyuna başıma taş taxmışdım. Yox, bir sizə təri... Şəkilimi də çəkdim, qoydum. İki növü var da onun. İnstagramda mənə hamı yazdı ki, buna bax. Gəlin bir yana, bu bir yana. Cəmaat bilmir, cəmaat gəlinlə qonağı səhv salır. Qonaq özü də gəlin kimi taş taxır. Ana bir kızdan seçilmir. Siz daha çox orada zəriflik yaratmağa çalışmısınız. Yəni, bir dənə nəsə aksesuarla mən o kreativliyə yaxınlaşmaq ki, başqadır. Taç, gəlinin aksesuarı deyil. Özün geyinmişdir, Elnarə. Yəni, ben Leyla Əhmədova geyinimi başdan ayağa əl işimdir. Leyla Əhmədova. Mənim də ad günümdə Leyla Əhmədova geyindirmişdi məni. Tacda taxmışdı. Mən çox hevsinlədirəm ki, sən qızımın toyunda elə gözəl edin, amma oxumadın. Mən, bacım deyir ki, Elnarə xanım bizi oxumadı. Nəvələrimin toyunda sözünü kəsim sənin. Ay Elza. Reklamlarımızın vaxtıdır. Reklamlara ayrılaq. Bura çox maraqlı, bura çox istidir. İçəri getməyin, bizimlə qalın reklamlar. Reklamlar bitdi. Hal-hazırda studiyamızdayıq. Mövzumuz avantqarddır mənim əzizlərim. Avantqard. Və hal-hazırda stilist Anar Nurlanan üzərində maraqlı əl işləri nümayiş elətdirməkdədir. Güzgüdən yəqin ki, görürsünüz siz. Ümid edirəm ki, görürsünüz. Mən burada çox gözəl görüntü görürüm. Görürəm ki, çəhrayı göz kölgələri var. İri taxılma kiprikləri var və həmin o çəhrayı göz kölgələrinin üzərində laynerlə Anar rəsim əsəri çəkir. Nəsə çəkir. Yəni, hələ başlayıb o rəsimi çəkməyə, indi axırda bilinəcək. Yəni, makyaj belə şeydir ki, qrim, ümumiyyətlə, vizaj, makyaj belə şeydir ki, onu axırda, sonda baxmalısan. O ki, qaldı avantqarda. Avantqardın həqiqətən bir elementi çatmadı, hə, Saxara? Təbii ki. Bir element çatmadısa, artıq o tam yəni, görüntü kimi görsənməyəcək. Hiss olunacaq ki, burada nəsə çatmır. Həqiqətən, hər detalı öz yerində olmalıdır. O ki, qaldı yaradıcılığa, Anar.
O ki qaldı kreativliyə. Bu həqiqətən də tamamən büsbütün insanın özündən asılı bir şeydir. Yəni hər birimiz yaradıcı insanlarıq. Lalə yaradıcı insandır, Elzə yaradıcıdır, Sahara, mən özüm, Anar bəy. Yəni biz hər birimiz yaradıcı insanıq. Mənim bir sözüm var. Hətta 5 dənə rəssama eyni tapşırığı verdi, deyən ki, alma şəkli çək. Sadəcə deyən ki, natürmortdur bugünkü dərsimiz məsələn. Bugün alma çəkəcəyik. O 5 rəssamın hərəsi bir cür alma çəkəcək. Biri qırmızı çəkəcək, biri sarı çəkəcək. Prizma fərqi olacaq, rakurs fərqi olacaq. Biri böyük olacaq, biri balaca. Yəni bu tamamilə insanın təxəyyülü. Hər insan öz görür. Bax, bəli, və öz bəli, insanın özü ilə bağlı bir şeydir də yaradıcılıq. Mən məsələn bir misal çəkmək istəyirəm. Tutalım indi yəqin ki bunu efirə verərsiniz. Bu paltarın özü bu onun necə deyirlər, öz... Bir aksesuarıdır. Remenidir də bunun. Aha, kəməridir. Amma mən kəməridir. Amma mən isə bunu, bu Lady Charm, mən özü bilirsə Lady Charm ailəsindən son günlər, aylar çalışıram bir yerdə. Mən ümumiyyətlə bir paltardan iki adam gedib alsın, mütləq o paltara uşaqlıqdan biz ona öz... necə deyərlər, öz çırtalar belə də öz naxışlarımızı əlavə edirik. Hətta bir gün mənim anam əsəbləşdi, mənim böyük bacım Lalə bütün əlcəkləri bir əlcəyə götürmüşdü. Neçə bacısınız? 4 bacıyıq. 4 bacısınız. Mənim böyük bacım Lalə Seyidcahan çox yaradıcıdır da. O da model yerdi. Elə mənim geyimlərimin çoxunu demək olar ki bu yaradıcısı odur. O düzəldir. Yəni ki kağızlar Elzə və yetdilərdə kağızlardan geyim geyəndə, dəmirdən geyim geymişəm bacımın əl işinə. Bir damcı suda, uğur böcəyində, çox işlərində. Yəni bir damcı suda mən də var idim. Bəli, hə, bir damcı suda da. Axırda hovuza girirdik yanında. Az qalsın yıxılmış. Az qaldı girəyə. Yəni, nə demək istəyirəm? Bir gün gəldim, gördüm ki, anam bacımı tənbih eləyib, bacım ağlayır və əlcəklərini hamısını doğrayıb, bahalı-bahalı əlcəkləri doğrayıb, töküb də yerə. Dedim ki, anam doğrayıb. Anam qayçı ilə. Əlcəkləri doğrayıb. Bəli, qayçı ilə bir çox şeyləri doğrayıb, töküb də küncə. Allah Allah. Anam deyirəm ki, Laliyə ki, niyə belədir? Dedim, mama gəldi, gördü ki. Mamam ona deyirdi ki, nəysə aldın, necə aldın, elə də geyinginə. Amma bacım neyinirdi? Bir dənə təbii dərilər o zamanlar çox baxaydı. Onun da içində dəri koja deyək də, onun içində yun belə toxunma istiliyi var idi. Bacım onun istiliyini çıxartmışdı və əlcəkləri barmaqlardan kəsmişdi ki, yəni barmaqlar çöldə qalsın, tül əlcək var idi, onu da nəsə belə eləmişdi. Spot istiliyə. Yəni ki, bir neçə əlcəklərə öz fikirlərini qatmışdı. Düzdür, çox heçlər olsa ki, indi bəzi dərzilər özlərinə modelyer deyirlər, bəzi bərbərlər özlərinə stilist deyirlər. Amma ki, bu elə deyil. Bu elə deyil. Doğrudan da bərbər. Siz bərbərsiz yoxsa stilistsiz? Mən saç ustasıyam. Siz saç ustasınız. Saç ustası nə ondan da nə bundan, Elzə? Saç ustası nə deməkdir? Mən misal üçün sizə gəlirəm, deyirəm, bax mənim bu geyimim, mən istəyirəm ki, siz mənə bir dənə gözəl bu paltarıma yaraşan bir saç düzümü edəsiniz. Siz mənə ancaq uklatqa edəcəksiniz, yoxsa saçımı... Bu paltarıma uyğun. Bilirsiniz, Elza xanım. Məsələn, 18-ci illərin xanımı olmaq istəyirəm. Məsələn, 90-cı illərin xanımı, 80-ci illərin xanımı. Obrazdır. Obrazdır, bəli. Onu biz yarada bilərik. O halda ki, əgər bizim ona uyğun bir təhsilimiz, araşdırmamız varsa, yəni mən çox şey oxuyuram işim haqqında, amma çox təəssüflər olsun ki... Amma adətən müştərilər sizin yanınızı hazır şəkillə gəlir. Minus onu demək istəyirəm, çox minusla. Yəni, biz Avropada da çalışdım, çox bir yerlərdə çalışdım xaricdə. Orada necədir? Xanımlar salona gedir, stres yaşamırlar. Gedir, jurnalını açır, göstərir və yaxud da bir fotosunu, və yaxud da bir bəyəndiyi bir obrazı təqribən deyir və yaxud da hiç sənə qarışmır. Oturur jurnalını, kitabını oxuyur. Deyil, peşəkarsan işini gör. Amma bizdə necədir? Bizdə çox böyük bir stresdən gəlirlər. O stresi sənə verirlər, işivə qarışırlar, aralara girirlər və dəfələrlə... Bu təbii ki, Nəlcə xanımın dediyi variant çox əslində düzgün variant. Necə? Biz salona girəndə onun kim olduğunu bilmirik. Yəni necə ki, biz restorana, aşbazı görə yox, remonta görə gedirik. Giririk xəstəxanada, diplomu var, xalatı var, amma həkim olduğuna inanmırıq. Bizdə sistemdə biraz bu qeyri-peşəkarlıqlar var. Onun səbəbi gəldi, hansı ki, Elzə xanım dediyi kimi. Gedir, oturur, peşəkardır deyir. Bir peşəkar komanda yoxdur. İndi Elzə xanım dursun, desin ki, mən qazancımın mən büdcəsini ayırıram. Mən peşəkarlarla işləyirəm. Gedəcək, fotosesiyaya baxacaq, şəhər qabzı yoxdur. Hanı, asistent qız gətirməyib. Və yaxud da gedəcək stilistin yanına, stilist, misal üçün, bu məhsulu, hər hansı aksesuarı gətirməyib. O məsuliyyətsizlikdir. Məsuliyyətsizlikdən əlavə bu peşəkarlığın oturmamasından irəli gəlir. Elzə xanım o işə başlamadan qabaq, yəni biləcək kimlərlə işləyir. Ona güvənlik başlayacaq. Elzə xanım nə deyir, bilmək olmur. Misal üçün girirsiniz bu dəqiqə sosial şəbəkə olsun, internet olsun və yaxud da bütün sahələrdən, adi televiziyalarımızda. Hamı stilistdir, hamı make-up vizajistdir, hamı modelyerdir.
Bəli, bəli, bəli. Nə biləsən, tanımırsansa bilməyəcəksən. Elza xanımın dediyi mövzuya mən yaxınlaşmaq istəyərdim ki, bizə məsəl üçün bizdə mod evidir. Mən özüm, yəni, həmişə mən tələbələrimə də bunu vurğulamışam ki, yəni eskizi bilmək lazımdır mütləq, fantaziya olmalıdır, dikişi sən də bilməlisən, biçimi sən də bilməlisən. Təbii ki, olmaq tək Elza xanım onu düz deyir. Siz çəkirsiniz də öz eskizlərinizi? Bəli, bəli, eskiz çəkirəm, rəssamam. 10 ildir ki, rəssamam, fəxri fərmanlar, diplomlar. Mən özümü 10 ildir ki, püxtələşdirmişəm və ondan sonra özümə modelyer demişəm. O adı mən qazanmağa çalışıram. Məmnuniyyətlə sizin moda evinizə gələcəm. İnşallah. Ondan sonra mən sizin haqqınızda dəqiq necə deyərlər, informasiya verirəm. Sən indi onun moda evinə getməmişdən qabaq, bir dənə onun defilesinə bax. Danışığına çox bəyənirəm. Çox sağ ol. Bir dənə defilesinə bax, əl işlərinə bax. Qızlar hazırdırsa, onları gətirmişəm əlavə 2 geyim gətirmişəm, 2 uşaq geyimidir, 2 böyük model iştirak eləyəcəyində. Amma hamısını gətirə bilmədim təəssüf bəzi nədənlərdən. Nara xanım, üzr istəyirəm. İndi salona gedirik də Sahara müəllim və sizin adınız? Lalə. Lalə xanım. Bacımın adı Lalədir, böyük bacım. Demək, gedirəm, gəlmişəm. Sizin sözünüz olmasın. Jurnal da aparmışam. Bəzi çox təkidlərdən sonra zəng vururlar. Elza xanım, biz istedadlıyıq, bizə dəstək olur. Gəl cümləni belə başlayaq da. Avangard ifaçısan. Avangard yaradıcı insansan. Gəlmişsən salona və... Yox, gəlmişəm deyəndə ki, bunlar mənə... Gözləyirsən ki, sənə... Bir aynandı bu, mənə istəyir ki, mən bu salona gəlim. O münasibət göstərirsən. Gəlmişəm ustanın yanına ki, misal üçün, ya bir şəkil gətirmişəm, görəm, bu özünü itirib. Deyirəm ki, mən də buna çox çətin bir şey deməmişəm. Çətin bir şeylər, özün bilirsən, bizim işlədiyimiz stilistlərimiz var. Onlara əminik, deyirik ki, anardı. Hamısı, hə, hamısı var da indi, ardı var. Yəni, demək istəyirəm ki, çox saya bilərəm adlarını. Deyirəm ki, axı, bəs sən neçə ildir burada işləyirsən? Deyirəm, mən 10 ildir burada. Deyirəm, bəs sən, Nurəl, sən bu saçı burdan durursan, yabanı belə vurursan, misal üçün. Deyir, Elza xanım, mən ancaq kuklatka bilirəm. Biz ancaq kuklatka eləyirik. Ya da mən ancaq qaynaq eləyirəm. Özə ki, ikisi də eybəcə insana zərər vurucu şeydir ya. Uklatka saçı yandırar. Uklatkanı da edəndə görə feyni biraz aralı tutasan ki, saç yanmasın, yapışdıracaq saça, elə bir ütüləyəcək. Abolan, bu saç yandı. Bəyək qaynaq. Qaynaq da ki, saçını sən yandırmasan, heç qaynağa da ehtiyac olmaz. Yəni, əgər sən bu salona gəlirsənsə, sən cavan ömrü burada xərcləyirsənsə, sən bu sənət çox gözəl sənətdir. Bunun sən bütün çalarlarını, belə kişi saçı düzətməyi də öyrən, kişinin üzü qoşmağı da öyrən, kişi də həmçinin qadının saçını uklatmanı da öyrənsin. Bax, indi Anar qəşəng avangard bir saç düzümü yığacaq və hal-hazırda avangard makyaj eləməklə məşğuldur. Və mən bildiyim qədər ilə Anar bu saçı yığanda fendən istifadə eləməyəcək, yəni saç yanmayacaq. Yox, fen yox. Gördünüz, avangard üslubdur, saç düzümüdür, makyajdır, amma heç bir zərər yetirmədən, heç bir xələr gətirmədən işə, saçı yandırmadan işləyəcəyik, gözəl bir makyaj. Usta o ustadır ki, yəni onda udur ki, özü də vizajı etsin, yaxşı bacarsın, saçı da. Çünki niyə görə? Əgər saçı gözəl edirsə usta, onun saçına uyğun makyaj etmirsə vizajist, onun işinə xələl gələcək. Necə ki, biz bəstəkarıq. Bugünkü gündə mən öz mahnımı aranjmanın üzərində bilirəm, axı, musiqidən anlayışım var. Hərdə mənə deyirək ki, Elza xanım, nə gözəl aranjmanı. Çünki mən bəstəkarım. Mən bilirəm ki, aranjmançıya deyirəm ki, mahnımın burasında, misal üçün, fileta istəyirəm, burada truba istəyirəm, burada skripka, burada nə ritm istəyirəm. Amma anlayışı olmayan adam elə pulunu da verir, mahnısını da aranjman elətdirir, pulu da hədərə gedir. Yəni, bizim belə stilistlərimiz var, misal üçün, Anar ağa kişi yerindən ardı gəlir. Onlar həm saça, həm də vizajı edəndə özləri bilirlər bu obrazlı. Hətta nəinki buna, hətta geyimlərə də artıq onlar məsləhət verə bilirlər. Yəni, bu modanın, fashionın, avantgardın bütün çalarlarını hər bir stilist bilsə, onun üçün mənə gələn həm yaxşı qazanacaq, həm də sənətkar kimi tanınacaq. Məsələ burasındadır ki, biz biraz malı mala qatmayaq. Bax, yəni, var stilist, var image maker, var saç ustası, var vizaj ustası. Yəni, biz əgər Anar Ağa Kişiyevdən danışırıqsa, mən onun haqqında deyə bilərəm ki, o adam image maker-dir. Sən sözün qüvvəti. O həm saçı, həm makyajı, həm geyinəcəyin paltarı. Hətta gələndə image maker özü soruşmalıdır ki, hara gedirsən, nəyəcəksən orada? Sadəcə onu soruş. Mahnı oxuyacaqsan, rəsim çəkəcəksən, söhbət eləyəcəksən. Var elə verişlər ki... Bunlar hamısını yaxşı biləndə alınır, orada gözəl avantqard. Amma özünü tam, necə deyim, göstərmək istəyən hər şeyi istəsə bacara bilir. Mən bunu özümdən bilirəm. Yəni, bu
tərif kimi belə sayılmasın. Əlbəttə ki, mən doğuşdan belə olmamışam, müəllimələrimə borçluyam bunu, sağ olsunlar. Yəni, rəssam yanına ayrı getmişəm. Vizaj, makyaj bilirəm, saç bilirəm. Geyim yeri gəlsə, məndə el olub ki, dərzim qalmışam ortada. Allah rəhmət eləsin, yoldaşı rəhmətə gedib və işi dayandırıb gəlməyib. Və mənim əlimdə bir aləm iş və mən başlamışam qolumu çırmayıb. Özün tikmişəm. 90 iş götürmüşdüm həmin gün, deyim sizə. Həqiqətən onu mən 10 günə həm evdə, həm işdə, həm işçi olmuşam, həm modelyer olmuşam. Hər şey olub onu mən çatdırmışam. 90 iş nə idi? Mən təklif edirəm Lalənin əl işlərinə baxaq. Ona görə Lalə əgər o bir işləri bilməsəydi, oturub gözləyəcəkdi ki, adi bir dərzi. Mən batardım həmin gün, doğrudan da. Necə, böyük bir rejissorlarımız, Rasim Ocaqov kimi rejissorlarımız nə olublar? İşıqçı olublar. Ağız dolusu peşəkar olmaq lazımdır. Axıda gəlib, avantqard nə deməkdir Elnarə? Avantqard o deməkdir ki, bütün stilləri bilməlisən ki, sən onun üzərində öz kalarını, sintez. Sən əgər bu ədviyyatda calaq edə biləsən, bu əti, bu yeməkdən otalğa maraqlı bir şey çıxarda biləsən. Yoxsa heç nə bilmir bu. Gəlin bir dənə dedim də sizə, nəyəsə qoyur, deyir ki, heç nə ənənəni bilir, nə milliliyi bilir, nə necə mentaliteti bilir, nə klassika bilir. Mədəniyyətlərdən xəbərin olmalıdır. Bəli, sən keçmişdən xəbərin olmalıdır ki, gələcəyə doğru gedə biləsən. Qərb mədəniyyətindən xəbərin olmalıdır, şərq mədəniyyətindən xəbərin olmalıdır. Keçmişdən xəbərin olmalıdır, 60-cı, 70-ci, məsələn, 30-cu, 40-cı illərdən xəbərin olmalıdır. Sənin sözün görür ki, gələcəkdən xəbərin olmalıdır ki, bunun hamısını qarışdırıb maraqlı bir şey çıxarda biləsən. Bax bunları məsəl üçün Elnarə xanım orada bilən gələcəyə gedə bilməz. Təbii ki, razıyam. Mən məsəl üçün əsl geyimləri təqdim eləməyin vaxtıdır. Stilistdən müğənnidən gözləmirəm ki, bu hər şeyi bilməlidir. O mütəxəssislərə, yəni əlbəttə ki, sizlərin sizə böyük ehtiyacı var. Təbii ki. Gəlir oturur ki, mənim Lalə xanım, mən bu vaxta qədər belə idim. Mən istəyirəm ki, Lalə xanım məni olur, mənim yanıma gözəllik çox gəlir. Gözəlliyə qarşı dəyişdirsin. Əgər mən gəlib Lalə xanımı reklam edəcəmsə, mən Laləni dəyişdirəcəmsə, mən niyə edirəm Laləni? Düzdür. Mənim yanıma məsəl üçün gəlirlər, mən birinci düzdür, qarşımdakının həmişə fikrinə diqqətlə yanaşmışam ki, bilməliyəm ki, o nə istəyir. Bəlkə mən ona elə bir geyim eskiz edərəm, onun yoldaşı narazılıq eləyər, onun özü onun içində sıxılar. Əlbəttə, sən əvvəlcə bilməlisən yanına gələn kimdir. Sən psixolog olmalısan birinci. Təbii ki, mən deyib, bayaq birinci psixolog olmalısan. Bax, Sahara da bu sözü elə bilirəm, təsdiqləyər. Siz, məsələn, stilistlər müxtəlif xasiyyətli insanlarla işləyirsiniz də. Yəni, səhərdən axşama kimi müxtəlif tip, müxtəlif xasiyyətli insanlar görürsünüz. Məcbursunuz psixolog olmağa. Təbii ki, bilirsiniz, bundan əlavə bizdə yaşadığın ölkə ilə o insanın, Əzizə xanım dedi ki, hansı edəcək proses, o nə iş görəcək orada? Mən üzr istəyirəm, bu söhbətimiz yarımçıq qalmasın deyənə. Reklamlara çıxmalıyıq, elə reklamlardan qayıdan da artıq gözünüz, nəzəriniz bizə olub. Bayaqdan təqdim eləyirəm onları, anons eləyirəm, bir türlü gətirib çıxarda bilmirəm qızlarımızı. Reklamdan əl işimizlə qayıdırıq, defilə ilə qayıdırıq. Gözünüz bizdə olsun, reklamlar. Valla deməyə söz tapmıram, yəni boğazım da qəhərləndi. Mən Elnarə xanım... Bir xanımı kontrabasa oxşatmaq ancaq sizdən gələ bilərdi.
Həqiqətən, yəni çox diqqətlə fikirləşir. Həmişə doğrudan da qadın figurasına bənzərdir, yaxındır. Ona görə həmişə istəmişdim ki, nəsə ona aid nəsə yaradım, libas yaradım, bəli. Payız geyimi də, yəni onu çox adam İncəliklərini bilmir, hamı elə bilir, hazır parçadır. Onu tək-tək işləmişəm, o bir dəfə də efirdə olur. Amma yaxından baxanda gözlə görmək olur ki, bu ayrı-ayrı parçalardır. Ayrı-ayrı yarpaq kimi kəsilib, qıraqları işlənib, onu mən demək olar bir il üstündə onu işləmişəm. Bir il? Hər dəfə başqa işlər görə-görə, ara-ara. Allah Allah, Allah Allah. İndi yeni payız kolleksiyam da olacaq, prosto bu payızə çatdıra bilmədim. Amma hələ ki, bununla dedim ki, qatılım. Yaxşı elədir. Bu qızımız deyəsən parabüzəndir. Nəsə də elə deyir. Yox, parabüzən deməzdim, amma biraz avantqard stilə yaxınlaşdırmaq istəmişəm ki, belə güllərlə, çiçəklərlə bunu müsabiqəyə qatılmışdıq bu geyim və orada xarı bülbül var. Xarı bülbülü elə bil müsabiqədə iştirak etdik, bəli. Bu güldü belə, xarı bülbül. Xarı bülbülü yaratmışam sintez kimi. Qol hissəsində çəkmişəm şəkilini. O dairənin üstündə xarı bülbülün şəkili var, ayaqda var. Biraz da bu plaş ama müasiriyə doğru milli geyimlə tərz yaratmağa çalışmışam. Gözəl. Bəs bu qızımız nədir belə? Bu da gül çiçəkdir deyəsən. Bu nə çiçəkdir belə? Çoban yastığı. Bunda da nəsə fərqlilik, yəni yarışmaq. Çox mövsümlərlə bağlı da biraz rol oynayır. Həm mövsümlərlə bağlıdır, həm mövsümlə bağlı, yayı geridə qoyduq, payıza addım atdıq. Ona görə istədim ki, biraz ondan da olsun, bundan da olsun. Yaxşı elədiniz, yaxşı elədiniz. Mən bəyəndim, mən sizə hə deyirəm, çox gözəl, çox fərqli yanaşmanız var. Yəni yaradıcılıq, əsas odur ki, yaradıcılıq var. Ayaqda saxlamayaq da sizi, yormayaq sizi. Hə, yəni fərqli yanaşmadır, yox Elza? Yəni bu Elzadır, məsələn bu Lalədir, tutaq ki, bu mənəm. Belə baxanda yəni ki, əlbəttə ki, əslində bəzən modelyerlər var ki, parçanı götürürlər, tikirlər. Ona məsəl üçün öz əl işləri deyirlər. Doğrudan da geyimlər əl işləridir. Baxanda parçanı demək... Yaxından baxanda görmür ki, əl işləri, əlbəttə. Ona görə də zəhmət var, həm rəssam işləri var, həm əl işidir əslində və həm də ki, o geyinilib əynə yaxşıdır. Yaxşıdır, bəli. Bəli, uğurlar az edirəm. Sizin fikriniz yarımçıq qaldı, Səxara. Yəni, bir stilist kimi, bir kolorist kimi, əsas etibarilə siz rənglərlə işləyirsiniz də. Bəli. Amma siz həmçinin də, yəni avantqard üslubda bir tərz yaratmaq istəsəniz belə, bir saç rəngi mi yaratmaq istəsəniz, bir kəsim mi vermək istəsəniz belə, yenə də psixolog olmağa məcbursunuz da, yox? Təbii ki, əslində belə bir şey var ki, daha çox avantqard stilləri biz şovlarda istifadə etdiyimiz üçün, daha çox işlədiyimiz üçün. Defilələrdə yəni. Onlarda da daha çox bizə modelyerin verdiyi bir çəkiyoclar var ki, ondan kənara da çıxa bilmirik. Amma bizim azad olaraq yaratdığımız işlər var. Təbii ki, biz də, misal, indi Anar bəy işləyir, hansı ki, o gündəlik üçün etmir. Yəni, biz hansısa şov edəndə, onu hər kəsə başa düşür ki, bu nəyə lazımdır? Biz orada sadəcə öz yaradıcılığımızı göstəririk. Siz çıxıb səhnələrdə oxuyursunuz, amma mətbəxtdə yemək də hazırlayanda oxuyursunuz. Əlbəttə. Bu elə bir şeydir. Bu bir özünüz üçündür. Çox yaxşı bənzətməkdir, yox, Elza. Biz mətbəxtdə oxuyanda zümzümə edirik də. Yəni, o mahnını çılpaqlığı ilə oxuyuruq, necə var ilə oxuyuruq, zümzümə edirik. Amma səhnədə biz onu ifa eləyəndə, biz ora ustalıq qoyuruq. Hər bir işin öz musiqisi var. Hər bir işin özü. Musiqi təkan deməkdir, qüvvə deməkdir. Ona görə də hətta nəinki döyüşlərdə, həkimlər bu dəqiqə əməliyyat edirlər, əməliyyata başlayanda onlar musiqi sədaları altında xəstəni əməliyyat edirlər. Klasik musiqi ilə əməliyyat edirlər, xəstəyə dinlədirlər o musiqini, özləri o musiqin sədaları altında əməliyyat edirlər. Amma bizim musiqilərə gələndə isə, məsələn, sən avantqard ifaçısan, Elza, sən belə deyək də, sən durduğun yerdə belə görsənmirsən axı, yəni səni belə görsətən sənin daxili aləmin var əslində və səni hamıdan fərqləndirən ifa tərzin var. Əvvəla sən bəstəkarsan, bəstəkarlar ittifaqın üzvüsən, böyük bəstəkarlardan təhsil almışsan, yəni sən mahnını yazanda sən o mahnını lapdan şapdan yazmırsan da, belə deyim, qorxmuram mən bu sözü deməyə. Və yaxud da ki, üzr istəyirəm ifadəmə görə, bir duş qəbul eləyəndə o mahnı gəlmir sənə beynə. Yəni, sən bu işin bilənisən. Yəni, sən sözün əsl mənasında böyük hərflərlə bəstəkarsan. Çox sağ ol, təşəkkür edirəm. Bana görə şükür edirəm. Yox, açığı da, mən bunu sən mənə təşəkkür eləmək üçün demirəm. Bu həqiqətən də belədir də.
Ve sen mahnı yazanda, yani ben sözümün canı var. Avangard üsluba getirip çıxar. Sen öz mahnılarını da avangard üslubda yazırsan. Sen adi mahnı yazmırsan axı ki adi de görsənəsən. Sen ifa elədiyin mahnıya uyğun görsənməlisən ki o da sən yenə deyirəm. Yani bu hamısı sənin daxili aləmindir. Sənin öz yanaşmandır. İstər incə sənətə, istər musiqiyə, istər səhnədə görünüşə və s. və ilaxır. Yani sənin daxilin budur. Sən özün avangardsan. Əslində mən geyimlərimi, musiqilərimə görə, məsəl üçün, belə deyil, deyil ki, məsələn, geyinim ki, mən musiqimə görə. Əlbəttə, hər yerin öz geyimi var, mən getdiyim yerə uyğun geyinirəm. Misal üçün, əgər mən şəhərdən kəndə gedirəmsə, o demək deyil ki, mən oraya gedəndə üzr istəyirəm, cırıq şallarla getməliyim və qısa ətəklə getməliyim, yox. Təbii, gün... yəni mən ifa edərkən, musiqini ifa edərkən səhnə alanda bizim, yəni o ifaya uyğun geyimimizdən danışıram. Nəyi danışıram, onun şəhvalatı. Bir gün bizim dünya şöhrəti xanəndəmiz Alim Qasımovun güzdəyidə evlərinə qonağa getmişik. Allah rəhmət eləsin anasını. Mən də ora fikirləşdim ki, Alim Qasımov biri yerdə otururlar, musiqi, yəni məşq edəndə uzun, uzun bir dənə konservatoriyada oxuydum o vaxtı. Uşaqlar da balaca idi, uşaqları da götürmüşdüm, bacımı da. Uzun bir ətək geyinmişdim və getdim onlara, Allah rəhmət eləsin anasını. Anası deyib, gördüm Alim müəllim deyir ki, mənə, anam bir sən nə deyir? Anam deyir ki, bu nə ağıllı qızdır deyir, bunu deyir. Uzun ətək geyinmiş. Uzun ətəyi var. Dedim ki, məndə. Yəni o dedim Alim müəllim mənim qısa ətəyim də var, şortik də giyirəm. Amma ki mən deyir, mən gəldiyim yeri bildim ki mən hara gedirəm. Mən əgər o qısa ətəyə gedirəm, evdə rahat, yerdə rahat otura bilməyəcəydim. Yəni mən gəldiyim yerə uyğun geyinmişəm. Və bir də ki mən ümumiyyətlə şeirlərimdə də bu üslub, şeirlərimdə də bu üslubum var. Şeir də yazanda mənim şeirlərim niyə müzakirə olmur? Əslində mən şeiri uşaqlıqdan yazıram. Sənin şeirlərin də avanqarddır, Elza. Yəni ki, müzakirə sən başdan ayağa avanqarddır. Şeirlərin də avanqarddır. Bacım, sənin mahnıların da avanqarddır. Sənin daxili aləmin də avanqarddır. Ona görə də bu sənin üzünə vurur. Sən görünüşündə də avanqard olmaya bilməsən. Yəni avanqard qorxulu deyil də, avanqard sadəlik deməkdir. Yox, estağfurullah, sadəlik. Qorxulu bir şey deyil. Mən avanqarddığımın kökündə sadəlik deyil. Bu kreativlikdir, bu yaradıcılıqdır. Bu sənin yanaşmandır. Məsələn, avanqarddan qorxurlar deyil, oy avanqard, avanqard çox sadə və necə yaradıcılıq deyil. Mən sənin musiqilərini dinləyəndə, sənin nəinki şeirlərin, sənin musiqilərin də müzakirə olunmaqdadır. Yəni, mən də musiqiçiyəm. Mən də bunun təsirini almışam. Düzdür, sənin kimi bəstəkar deyiləm, amma yəni konservatoriya təsirini bir musiqiçiyəm. Çox sağ ol. İcazə ver, mən də səninlə fəxr eləyirəm. Mən doğrudan fəxr edirəm səni kimi. Bu yaxınlarda belə bir mövzular olurdum. Həyatda deyirlər də haram, halal, zəhmət çəkməyən. İstedadın əgər sənin 100% desə, mütləq sən 99% əziyyət çəkməlisən. Sən bugünkü gündə fəxr edirəm ki, sənin kimi bizim müğənnilərimiz var ki, sən gözəl ana. Bugünkü mövzumuz avanqardır. Mənim bir şeirim var, psixosof. Hələ avanqarddan sonra, Ennare, avanqarddan sonra. Sahara da kitab yazır bilirsən. Sahara məndə bir kitabı var. Adı belədir, Qadınlar Nə İstəyir. İndi Qadın Nə İstəyir şeirimdən üst-üstə düşür sizin fikriniz. Ennare, bir sənə söz deyim. Bağır İbrahimoğlu yadımızdadır da, bizim rejissorumuz. Siz avanqarddan danışırsınız. Artıq mənim aləmimdə avanqard artıq necə deyək, təkrarçılıqdır mənim üçün. Amma biz psixosof. Arif Vaqif İbrahimoğlu, Bəxtiyar Xanzadə Pantomima Teatrı. Biz, yəni ki, tələbə vaxtı mən bu teatrlarla sıx təməsdaydıq da, yəni. Yəni demək istəyirəm ki, Vaqif İbrahimoğlunun Yux Teatrında biz çalışarkən o zaman doğrudan da onun tamaşaları özün bilirsən də, insan, hər insan o tamaşaya baxar, hərə bir cürə anlayar. Yəni deyir, hamı görür. Buna biz hamımız baxırıq, amma hamımız eyni başa düşmürük. Hərəmizin öz anlamımız var. Yəni psixosof sözünə mən şeir yazmışam. Bir dənə anardan fikir alım, görüm hazırdır mı modelimiz? 2 dəqiqə. Elə verişimizin bitməyinə 2-cə dəqiqəmiz qalıb. 2 dəqiqə sizin vaxtınız var. Anar, bitirin və əlişinizi göstərin. Saç, makyaj bir yerdə avanqard bir əlişi nümayiş etdirəcək bizə Anar. Buradan deyim ki, avanqard bilmək istəyən insanlar YouTube-da Elza Seyidcanın psixosof şeirini okusunlar. Sənin sözünün qüvvəti, əslində mən bayaq danışırdım. Yəni mən gətirirdim sözümü, cücərdirdim, o gətirirdim sözümün canı var idi. Ora gətirib çıxardırdım ki, çox adam bugünkü gündə sənin, yəni söhbət əgər şəxsən səndən gedirsə, sənin yazdığın nə şeirləri, nə musiqiləri çox adam bu dəqiqə anlamır. Bugünün bugünündə, yəni müzakirə olunur, nəyə görə müzakirə olunur? Həqiqətən, yəni zövqlər müxtəlifdir, o heç, o öz yerində. İnsanların sayı qədər fikir müxtəlifliyi var, o da öz yerində. Amma qavramaq, dərk etmək, düzgün anlamaq məsələsi var da. Yəni ki, yəni geri araşdırmaq lazımdır. Yəni geri anlayasan, başa düşəsən nə baş verir. Məsələn, mən Elzanın bir musiqisini dinləyəndə
baxıram ki, o mahnıdan, bütöv bir mahnıdan, əsərdir yəni, əsərdir. Baxıram ki, o mahnıdan əslində bir 8 dənə mahnı çıxardı. Yəni, o qədər informasiya çoxdur ki orada. İnformasiya o qədər çoxdur ki. Onun bir mahnısını kəsib doğrayıb 8 dənə rahat mahnı hazırlamaq olar, əslində olardı. Ya, elə sözümüzə Qüvvət Elnarə xanım vurgulamaq istəyərdim. Mən rəsim əsəri biz işləyən vaxtlarda, yeni vaxtlarımız idi. Bizim müəllim musiqi qoyurdu. Ezi xanımın musiqiləri də olurdu orada. Musiqidən əsər tutun deyirdi. Modelimiz hazırdır, buyur. Gözəlim, buyur. Bax, çox xoşum gəldi. Avangard bir əl işidir. Mən səhərdən anarın əllərinə baxıram, inanırsınız. Saç, makyaj bir yerdə. Xaşırım, yaxın planda göstərək. Wow, gözəlliyə bir bax, həqiqətən də. Fırlan, uzun fırlan. Gülüm, bir dənə yaxşı qəşəng. Dön, arxanı da göstər. Aha. Biraz canlı yeridə, nə olub sənə? Bir cavandasan, bir hərəkətli yeridə, ay qızım. Özünüz adlandırın. Adı var bu işin. Amma mənə nəyi xatırlatdı bu deyim? Molekula. Qoy bu işin adı molekula olsun, həqiqətən də. Saç düzümünün adı? Yəni saç, makyaj, ümumiyyətlə obraz. Yəni burada tək saç deyil, saç var, makyaj var və obraz var. Libas da var, çünki üzün tonu və s. hamısı geyimə görə yaxınlaşdırılır. Çox qəşəyində yaraşır. Mən bu işin adını qoydum molekula. Dədə qorqutduq eləyirəm. Hər adama da yaraşmır. Elədir. Misal üçün, bu qıza da yaraşdı avangard. Elədir, elədir, yaraşdı. Əllərinə sağlıq, Anar. Anar, səni tapmaq istəyənlər haradan tapsınlar? Mərkəzimiz Tarqovda yerləşir bizim. Tarqovda. Rəsul Rıza küçəsi 65-də, TM Studio. Hə, laf yaxşı, laf yaxşı. Və mən təşəkkür eləmək istəyirəm hər birinizi ayrılıqda. Saxarov bəy, sizə təşəkkür eləyirəm. Elza xanım, sizə təşəkkür eləyirəm. Lalə xanım, sizə təşəkkür eləyirəm gözəl əl işləriniz üçün. Anar bəy, sizə təşəkkür eləyirəm. Super bir əl işidir. Həqiqətən çox gözəl, çox bəyənilsin. Bravo. Hər kəsə təşəkkür edirəm. Təşəkkürlərim bitmədi. Ax çiçəyimə təşəkkür edirəm. Hər kəs bilir ki, mən Neftçilər metrosunun yaxınlığında yerləşən X-Lady-dən geyinirəm və X-Lady-nin yanında yerləşən bir qəşəng ayaqqabı dükkanı var. İzabel də onun adı. Oradan ayaqqablarımı geyinirəm və saçıma, makyajıma görə təşəkkür edirəm. Stilist, o, nə gözəl qızım. Saçıma, makyajıma görə təşəkkür edirəm. Stilist Səmirə, tamaşaçılarımıza təşəkkür edirəm. Çox sağ olun ki, bizi izləyirsiniz. Həftəçi 5 gün saat 13:25 Space TV Xanımlar Saatı Elnarə ilə. Sağ olun.